Deyirlər, sonunu düşünən qəhrəman ola bilməz. Naiq və İlkin də bu əqidə ilə yaşayırdılar. Azərbaycan aşıqları ömürlərinin son dəqiqəsinə qədər öz sonlarını deyil, vətənin aqibətini düşündülər. Xüsusi təyinatlı hərbiçilər Naiq Ələkbərov və İlkin Zülfiqarov qısa amma şərəfli ömür yaşadılar. Mən evladımın ikisi də döyüş bölgəsində olduğuna görə o mənə heç nə demirdi. Həmişə deyirdi ki, yaxşı olacaq, qorxma ana, hər bir şeyimiz möhkəm olacaq, yaxşı olacaq. Mən balamla fəxr eləyirəm. O mənim ən ilk gözümün ilk evladıdır. O qəhrəmancasına döyüşüb, o mənim üçün hər şeydən əziz idi. Azərbaycan xalqı bilir ki, xüsusi təyinatlılar böyük əziyyət çəkiblər bu yolda. Mənim ikinci oğlum da hərbiçidir, o da yenə xüsusi təyinatlıdır. Mən bu evlatlarla qürur hissi keçirdirdim. Həqiqətən də biraz sarsıldım, amma sarsılmağa dəyməz. Mən fəxr eləyirəm ki, oğlum üzərinə düşən yükün öhdəsindən layiqincə gəlib. Qardaşım heç vaxt döyüşdən çəkinməyib, vuruşmaqdan. Yəni, özünün də arzusu idi ki, şəhid olmağı istəyirdi ki, şəhid olsun. Və axırda öz uşaqlarını mənə tapşırdı. Dedi, qardaşım, sən əmanət uşaqlarım. Naiq Ələkbərov ölümündən sonra Vətən uğrunda və Cəsur döyüşçü medalı ilə, İlkin Zülfiqarov isə Azərbaycan bayrağı uğrunda ordeni və Vətən uğrunda medalı ilə təltif olunublar. Doğmaları onların yoxluğuna üzülsələr də qələbə memarlarının qəhrəmana çevrilməsi ilə qürur duyurlar. O heç vaxtı mənə çətin günün də demirdi. Deyə ki, ana ürəkdir daha biraz. Qəhrəman idi, vətən sevən oğlu idi, qorxmurdu. Həmişə fəxr eləyirdi yeznəsi ilə. Onların adı günü də biri idi. Şəhid olmaq orada bir oldu balam. Tən bizim canımızdır, namusumuzdur, qiriyyətimizdir. Mən əlbəttə fəxr eləyirəm ki, mənim elə balalarım var. Eləyirəm. Ancaq biraz ana ürəkdə deyirəm, kəş onun talihi gətirirdi. Ondan bir dənə də bala qalıydı, qalmadı. Oğlum ilkin əskərliyin qutarandan sonra çavuş rütbəsi ilə qayıtdı, gəldi. Kürəkənimi görəndən sonra hərbi hissəni çəkdi, getdi hərbi hissəyə. 5 il idi ki, xüsusi 5-ci ildir xüsusi təyinatda işləyirdi. Mən oğlumla əlbəttə fəxr edirəm ki, qəhrəmandılar, tarix yazdılar, böyük tarix yazdılar. Vətən müharibəsində qardaşını və həyat yoldaşını itirən əfsanə bu ağrıya mətanətlə sinə gərib vətən sağ olsun deyir. Yoldaşım məndən halallıq aldı, zəng vurdu ki, bəs halallığımı ver mənə hər şeyi. Mən inana bilmədim ki, yoldaşım da halallaşır mənə. Evlatlarıma yaxşı baxarsan, oxudarsan, hər şey yaxşı olacaq. Də məni bağışlayarsan, dedim, niyə elə deyirsən? Dedi ki, yəni bu gedişimdən xoşum gəlmir, hər şey ola bilər. Həmişə başımı dik saxla, sən məndən fəxr eləyərsən. Fəxr eləyirəm həm qardaşımla, həm yoldaşımla. Ona verən sözü də tutacağım inşallah. Evlatlarıma, həm dayısına, həm də yoldaşıma fəxirli evlat yetişdirəcəm. Onlar həmişə fəxr eləyəcək. Bir, mən fəxr eləmirəm. Bütün Azərbaycan xalqı fəxr eləyir onlarla. Naiqin oğlu 7 yaşlı Ömərin indi bir istəyi var. Atasının çətin və şərəfli yolunda mətin addımlamaq. Sən komandir. Allah kömək olsun, yar olsun sizə. Məhv edin düşmən alçaqların, deyin şərəfsizlər, al olsun sizə. Atam da düşmənlər zərbələr vurub, qəhrəman atamın necə doğlayam. Gələcəyin nəsəri komandiri, 7 yaşda verəm, şəhid oğluyam. Bir evin oğulları indi bütün Azərbaycan oğullarıdır. Şəhid qanı axmayan torpaqdan vətən olmaz. Siz qanınızla yeni tariximizi yazanlardan oldunuz. Ruhunuzun qarşısında baş əyirik.